69 işte gel 98 mi 554 111 mi 23 bildim de. İsa İbrahimov'un 3 yaşı var. 1 yaşından rəqəmlər onun uşaq oyuncağına çevrilib. Əlini atdığı hər yerdə hesablama aparır. 0 yaz, 1 yaz da. 8 nəki gəlir, 10, 1 də yaxdadır, 11. 8 qal yətdə, 16, 1 də yaxdadır, 17. Yox, 1 də yaxdadır, 6. 6 yaz, 2 qal 8 gəlir, 10, 1 də yaxdadır, 11. 1 yaz, 5 tıkal 9 50 11 diyetay 11 111 bin 610. Anası deyir ki, oğlu yemek yiyəndə də, yatanda da rəqəmlərdən danışır, misal həll edib yatır. Yeməyini yeməyəndə də misal həlli söz verib başını qatırlar. Amma fərqləndiyi təkcə bu deyil. Baba gələndə sənə nə gətirsin? Nənə gələndə sənə nə gətirsin? Uşaq deyər, maşın gətir, meyvə gətir, konfet gətir, yemək gətir. Bu həmişə deyər ki, dəftər qələm, dəftər qələm. Burada da nə qədər vaxt keçirdik, gəlir əlində dəftər qələm ki, mənə misallar verin, məndən soruşun. Televizorda verilişlər gedir, bu iqtisadi xəbərləri xüsusi marağı var ki, otursun iqtisadi xəbərlərə baxsın. Bax, indi o mənfi söhbətin hava proqnozundan öyrənib. 5 çıx 8 neçə eləyir? Mənfi. 6 çıx 9 neçə eləyir? Mənfi. 2 çıx 6. Neçə eləyir? Mənfi 4. Ne yaza bilərsən ora? İsa. Valideynləri İsa'nın bu istedadını 2 yaşında kəşf ediblər. Bu qabiliyyətinə səbəb olan bir neçə amil var. Birinci, oyuncaqlar. Hərflər olur qabın içində, həm də ki, rəqəmlər olur. Bax, bunları yan-yana qoyub öyrənir ki, bu 1-dir, bu 2-dir, bu 3-dir, bax, belə-belə. Amma bir dəfə deməklə hamısını yadda saxlaya bilirdi. İkinci, genetika. Bu qabiliyyətdə genetikanın da rol oynadığını önə çəkirlər. Atasının, anasının babaları riyaziyyat üzrə bilici olub. Nənə babası, atanası da müəllimdir. Hər quyuya da su döyməyinə su olmur da. İndi özündə bir şey olmasa, yəqin ki. Üçüncü, güclü yaddaş. Eyni rəqəmləri desən, əzbər orada söhbət ola bilər. Ən müxtəlif rəqəmləri deyirsən, o deyir. Demək, bu dərk eləyir. O cavabı, yəni onun mexanizmini bilməsə, heç bir vaxt onun cavabını deyə bilməz. Bunu xoşlayırsan, yoxsa kalkulyatırdı? Hansını xoşlayırsan? İndi mən yaxşı şey xoşlayıram. Nə? Bu, abaküsdür. Əcək, abaküs. Abaküs. Oyla başlayacağım. Abaküs. 55. Valideynləri hələ heç yerə müraciət etmədiklərini, amma bir mütəxəssis məsləhətinə ehtiyacları olduğunu deyir. Uşaq uşaqlıq da keçirməlidir. Oyunlar oynamalıdır, yaşıtları ilə bütün o oyunları keçirməlidir. Ona görə onu fikirləşirik. Biz ki, necə eləyək ki, bu hər tərəfli yetişə bilsin. Bunun gələcəyində, mən indidən fikirləşirəm, birinci sinifdə bu uşaqlarla oturanda, onlar bir üstə gəl, bir keçəndə bunun işi necə olacaq? Bax, indidən fikirləşirəm. Doğrudan da belə çətin məsələdir. 5 vur 5. 25. 6 vur 5. 5 vur 6. Ooo, deməkdir ki. 5 vur 6, asa vurur. 25-in üstünə. 5 gəlir. 5 gəlir. Neçə edir? 30. Bu prosesdə də əgər valideynlər qorumaq istəyirlərsə, imkan versinlər uşaq uşaqlığını yaşasın. Çünki bu istedadı valideynlər ona xüsusi öyrətməyiblər. O özü gəlib buna çıxıb. İndi yaxşı olardı ki, onlar yaxşı valideyn olmağı öyrənsinlər. Uşağı bugün konkret bir istiqamətdə böyütmək gələcəkdə fəsad verə bilər. Nəticədə elmdən uzaqlaşar. Ona görə də bu istedad paralel getməlidir. Psixologiya və konsultasiya mərkəzinin rəhbəri Elnur Rüstəmov belə deyir. Enerjinin bölünməsi istiqamətində tutaq ki, rəsm kurslarına qoya bilərlər, idmana qismən qoya bilərlər və xüsusi diqqət ayırsınlar. Riyaziyyat dəqiq elmdir. Dəqiq elmlərlə bağlı müxtəlif
çalışmalar var, müxtəlif oyunlar var. Uşağı o istiqamətə yönləndirsinlər. Yəni illa deyil riyaziyyat olsun. Psixoloq dönə-dönə vurğuluyor ki, valideynlər bu istedadı teatral bir amilə çevirməsinlər. Çevrildiyi təqdirdə bugünkü uğurları sabaha adləşdikdə uşaq xəyal qırıqlığı yaşaya bilər. Ancaq bu proses asta-asta geçsə daha gözəl olur. Çox vaxt bizim valideynlər bu istiqamətdə tələsirlər. Tutaq ki, əgər bunu bacarırsa 4 yaşından, 5 yaşından orta məktəbə qoymaq istəyirlər. Bu cür tələskənliyə düşünürəm ki, ehtiyac yox. Bir insanda var intellektual yaş, bir də var emosional yaş. Bunlar gərək paralel geçsin. Ola bilər uşaq intellektual cəhətdən çox üstün olsun, ancaq emosional yaş aşağı olsun. Yaxşı, 7-ni çox istəsən sən. Yaz bura. 7777. Üstə gəl. 7777. 15,554. Ailə, qadın və uşaq problemləri üzrə dövlət komitəsindən çıxış yolunu belə görürlər. Bu istedada sahib uşaqlar yaşlarından daha tez məktəbə qəbul edilə bilər. Bundan əlavə müxtəlif inkişaf mərkəzlərinə yazıla bilərlər. Elə balaca İsa'da misallarını təkcə evdə əll etməklə kifayətlənmir. Kiçik yaşlıların inkişafı üçün yaradılan müxtəlif mərkəzlərə qoşulur.